2023-cü ilin sosial-iqtisadi yekunları ilk baxışdan əsasən məyusluq yaradan mənzərələrlə zəngindir. Bunu biz hər addım başı müşahidə edirik. Bəs 2024-cü ildə bizi nələr gözləyir? Qarşıdan gələn il xalqımıza hansı problemlər, hansı suallar, hansı ümidlər vəd edir Əli bəy? Qənimət bəy, çox təəssüf ki, 2024-cü ildə də çox belə deyək, müsbət xüsusi gözləntilər üçün əsas yoxdur. Mən əvvəlcə elə sosial-iqtisadi vəziyyətdən danışmaq istəyirəm. Artıq 2024-cü ilin sosial-iqtisadi vəziyyətinin yol xəritəsi bizə məlumdur. Çünki 2024-cü ilin büdcəsi qəbul edilib. Və bu büdcədə də çox cüzi bir artım var. Yəni, burada da həmin o nominal 0,8%-lik artım var. Nə deməkdir bu? Bu o deməkdir ki, 2024-cü ildə də demək olar ki, 2023-cü ildəki təqribən ödəmələr, xərclər eyni olacaq. Ona görə də bu nə deməkdir? Bu o deməkdir ki, biz büdcədən bilirik ki, 2024-cü ildə də uşaq pulu olmayacaq. Bu o deməkdir ki, 2024-cü ildə də əmək haqlarının, pensiyaların, müavinətlərin ciddi artımı nəzərdə tutulmur. Bir istisna hal ola bilər ki, bəlkə indi iş elə gətirdi ki, neftin, qazın qiyməti çox yüksəyə qalxdı və ilin ortasında nələrsə xırda, nəsə eləmək olar, xırda. Amma bu büdcə artıq sosial vəziyyəti ciddi şəkildə yaxşılaşdırmağa imkan vermir. Yəni, bir təhər necə 23-cü ildə o divardan tuta-tuta gəliblər, o minimum əmək haqlarını, minimum pensiyaları, minimum müavinətləri dövlət bir təhər yerinə yetirib, 2024-cü ildə sosial-iqtisadi baxımdan belə bir il kimi nəzərdə tutulub. Amma gələn il daha da pis ola bilər. Çünki Azərbaycanda neft istehsalı aşağı düşür. Bu da bir başqa dərddir ki, İlham Əliyev 20 il iqtidarda olandan sonra da Azərbaycanın ixracatının 92% neft və qazdır. Bizim başqa iqtisadiyyatımız yoxdur demək olar ki. Və bizim neft istehsalı da aşağı düşür. Elə yola salmaqda olduğumuz 2023-cü ildə neft istehsalı 8% azalıb. Və bu iqtisadi gerilmə də daha çox onun təsirindədir. Qiymətlər yüksək olsa da istehsal düşür aşağı. Gələn il daha da düşəcək aşağı istehsal. Və bunun nəticəsində neft şirkətlərinin Azərbaycanın dövlət büdcəsinə vergi ödəmələrində 2 milyard kəsir yaranacaq. Birdən-birə, bax bu il büdcəyə gələn puldan 2 milyard az pul gələcək neft şirkətlərinin vergisindən. Hələ gələn il neft fondu da kəsirlə işləyəcək. Baxın, bizim deməli, bütün xərcimizin böyük bir hissəsi neft fondu hesabına ödənilir. Gələn il neft fondu belə öz gəlirləri ilə xərclərini ödəyə bilməyəcək. Neft fonduna ehtimal olunur ki, 12 milyard pul gələcək, amma büdcəyə o ödəməli də 13 milyard. Yəni, üstünə də o uşaqların, gələcək nəsillərin pulundan 1 milyard da qoyub, bütün satacağı nefti, qazın üstünə də o keçmiş rezervdən 1 milyard manat da qoyub büdcəyə verməlidir ki, həmin o minimal əmək haqqı və pensiya insanlara çatdırılsın. Bax, ona görə gələn il çox təəssüf ki, biz bunun hamısının sosial-iqtisadi nəticələrini görəcəyik. Amma başqa qərarlar da təsir eləyəcək. Bundan əvvəl mən danışdım, məsələn 500 min təqribən, rəqəm təqribidir. Bu fərdi əmək fəaliyyəti ilə məşğul olan və bu ilə qədər 4% demək 5% vergi verən həmin o insanlar indi 20% vergi verəcəklər. Vergi yükləri onların 4 dəfə artıb. Onların da həyat səviyyəsi pisləşəcək. Ona görə də gələn il sosial-iqtisadi baxımdan yaxşı bir şey gözlənilmir. Siyasi baxımdan. Əlbəttə ki, bu il biz Qarabağda o hərbi zəfəri qazanmışıq, amma sülh yoxdur. Və bizim torpaqlarımızda kim var? İşğalçı dövlətin orduları var. Rusiyanın dırnaqarası sülh məramları var. Bunun taleyi 2024-cü ildə həll olmalıdır. Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətindən tələb etməlidir ki, artıq Rusiyanın oyunlarında alət olmaqdan biz çıxaq və nəhayət 2024-cü ildə biz Azərbaycanın maraqlarını təmin edən və sabit, uzun müddətli burada sülh şəraitini təmin edən bir sülhə nail olaq. Ona nail ola biləcəyik, yoxsa yox, o 2024-cü ildə müəyyənləşəcək. 2024-cü il bizim üçün, bunu tam məsuliyyətlə deyirəm, xalq olaraq bir sınav il olacaq. Düzdür, biz son illərdə rejim tərəfindən dəfələrlə sınağa çəkilmişik.
Amma mənim hissiyatım deyir ki, 2024-cü ildən rejim Azərbaycan xalqını daha möhkəm sınağa çəkəcək. Elə belə deyildi o söz. Azərbaycanı mərkəzi Asiyalaşdırmaq, mərkəzi Asiya ilə eyni siyasi, hüquqi, geopolitik standartlara gətirmək. İlham Əliyev bütün il ərzində çalışacaq ki, 2023-cü ildə başlatdığı Azərbaycanı mərkəzi Asiyalaşdırmaq siyasəti 24-cü ildə də davam eləsin. Baxın, deməli, hökumətin xətti bu olacaq. Avropadan hər dəfə bir bəhanə ilə aralanmaq. Azərbaycana uzun illər ərzində qan utdurmuş, övladlarının qanına bais olmuş, işğal etmiş, sümürmüş Rusiyanın haqqında bütün il ərzində, deməli, komplimentlər deyiləcək. Azərbaycana bu günə qədər də hələlik ciddi bir pisliyi olmamış qərb ölkələri düşmən elan ediləcək. Artıq o siyasət 2023-cü ildə başlayıb. Deməli, bütün 24-cü il ərzində biz Azərbaycan xalqı sınağa çəkiləcəyik. İlham Əliyev eksperimenti davam etdirəcək. Azərbaycanı 105 il bundan öncə cümhuriyyət qurmuş, uzun müddətli maarifləndirmə tarixi təcrübəsi olan Azərbaycan xalqını, yaxın zamanlara qədər əhalisinin mütləq əksəriyyəti özünü Avropalı sayan Azərbaycan xalqını bu eksperimentin nəticəsində Orta Asiya eləmək olur yoxsa yox? O buna çalışacaq, biz də nə etməliyik, imkan verməməliyik. Deməli, 2024-cü il həm də bunun bir sınav ilə olacaq. Bizim üzərimizdə eksperiment davam eləyəcək. Mən də buradan sizə müraciət edirəm ki, biz hər şey eləməliyik özümüzün demokratik hüquqi dövlət seçimimizdən və Avropa seçimimizdən imtina eləməli deyilik. Bilirsiniz, əlbəttə ki, bu Xəzərin o tərəfində də bizim bir çox qardaşlarımız yaşayır. Onlar da, demək, belə götürəndə bizə qohum xalqlardır. Amma biz özümüzdən qərbdə yerləşən Türkiyənin seçimi ilə getməliyik. Necə ki, Türkiyə bu seçimin nəticəsində Orta Asiya Respublikalarına müqayisə gəlməz dərəcədə qabağa gedib, nəyin hesabına gedib? Eyni soydan gələn dövlətlərdir də. Hamımız birlikdə Türk Dövlətləri Birliyində deyilik. Bəs nəyə görə Türkmənistan o vəziyyətdədir, Türkiyə bu vəziyyətdə? Çünki Türkiyə modern inkişafı seçib. Hüquqi dövlət yolunu seçib. İndi müəyyən büdrəmələrlə gedir, amma ora doğru gedir. Türkiyə Avropa Birliyinə inteqrasiya yolunu seçib. Türkiyənin rəhbəri bu günləri, Azərbaycanda da bu hökumətin kifayət qədər sayğı ilə yanaşdığı Rəcəb Tayyib Ərdoğan Avropa Birliyinin qarşısına şərt qoyur ki, mən İsveçim o halda NATO-ya üzvlüyünə icazə verəcəm ki, siz də mənim ölkəmin Avropa Birliyinə üzv olmasına imkan verəsiniz. Görün, Türkiyə üçün Avropa Birliyi nə qədər önəmlidir. Amma burada, görün, xalqımızın gözündən salırlar, iki gündən bir bəhanə tapırlar, Avropaya qarşı təbliğat aparırlar, bizi o inkişaf ünvanından sapdırıb Xəzərin o tərəfinə çəkmək istəyirlər. Yaxşı coğrafiyanı dəyişmək qüdrətində deyirlər. Yoxsa ortada bu Xəzər də olmasaydı, daha rahat bizi mərkəzi asiyalaşdırardılar. Ona görə də bütün 24-cü il bu məsələnin həlli uğrunda mübarizə ilə olacaq və mən xalqımıza müraciət edirəm ki, biz vaz keçməyək, təslim olmayaq, amalımızdan vaz keçməyək, nə qədər çətin olur olsun, nə qədər represiya olur olsun, biz Azərbaycan davasından vaz keçməməliyik və biz öz adımıza deyirəm ki, biz vaz keçməyəcəyik. Və nəhayət, qarşıdan gələn bu 2024-cü ilin necə bir il olacağı açığı xeyli dərəcədə Azərbaycandan kənarda həll olur. Dünyada elə böyük qlobal proseslər var ki, onların necə həll olunmağı bütün başqa ölkələrə təsir göstərəcək. Mən bunlardan ikisinin üzərində dayanmaq istəyirəm. Birincisi və daha təsirlisi bu Rusiya-Ukrayna savaşıdır. Rusiya-Ukrayna savaşının necə getməsi, hansı nəticələrə gətirib çıxarması bütün dünyanın siyasətinə təsir göstərəcək. İkincisi isə ABŞ-da olan seçkilərdir, hansı ki 2024-cü ilin sonlarında keçiriləcək. O seçkilərin də nəticəsi bütün dünyaya təsir edəcək. Mən nəyə görə Rusiyadakı seçkiləri demədim, hansı ki 2 aydan sonra demək olar ki, orada seçki keçiriləcək 24-cü ilin martın 17-sində. Çünki o seçki olmayacaq, Putin onsuz da hakimiyyətdə qalacaq, Azərbaycandakı 7 fevral seçkisi necə olacaqsa, Rusiyadakı 17 mart seçkisi də elə bir seçki olacaq və onu da dünya tanımayacaq. Artıq dünya da öz mövqeyini bildirib. Ona görə dünyanın şəkillənməsi Rusiyadakı seçkidən asılı deyil. Rusiya-Ukrayna savaşındakı vəziyyətdən asılıdır. Bəli, əgər
bir çoxlarının gözlədiyi kimi mən də o sıradayam, mən də gözləyirəm ki, nəhayət Rusiya imperializmi, Rusiya işğalçı qüvvələri Ukraynada çoxdan gözlədiyimiz o hərbi məğlubiyyəti yaşayacaq. O hərbi məğlubiyyəti o yaşayanda bütün dünyaya bu təsir eləyəcək. Baxın, bir ucu Latin Amerikasından, məsələn, Venezuela və Kubadan tutmuş, Asiyada, nə bilim, Vietnama qədər, Çin ətrafındakı ölkələrə qədər və ən əsas da MDB məkanı, keçmiş postsovet məkanında Belarusdan, Türkmenistan'a, Azərbaycana qədər hamını etkiləyəcək bu. Çünki bu MDB məkanındakı avtoritar rejimləri ayaqda saxlayan Putin Rusiyasıdır. Bunu açıq bilmək lazımdır. Əgər Putin Rusiyası dünyanı de facto bölməsəydi və bütün bu avtoritar rejimlərə xaç atalığı etməsəydi, bu avtoritar rejimlər ayaqda qala bilməzdilər. Onlar dünya ilə daha tez hesablaşardılar. Amma indi onların hamısının sığınacağı bir kölgə var. Bütün bu avtoritar rejimlərin hamısı bəd ayaqda sığınırlar Putinin kölgəsinə, Rusiya avtoritarizminin kölgəsinə və oradan öz xalqlarına divan tuturlar. Ona görə də 2024-cü ilin həm də necə bir il olacağı ondan da asılıdır. Amma mən bir məsələni də açıq demək istəyirəm, əziz həmvətənlər. Əlbəttə ki, Azərbaycan kimi çox da böyük olmayan ölkələrdə bu dünyada baş verənlərin təsiri çox böyükdür. Çox böyükdür. Amma inanın ki, hətta bizim kimi, yəni çox da böyük olmayan ölkələrdə də xalqın öz tarihinə sahib çıxmasının qarşısını heç kim ala bilməz. Bax, bir nümunəni heç vaxt unutmayın. Həmin bizim 30 il müharibə apardığımız, bizdən dəfələrlə zəif olan Ermənistanda 2018-ci ildə xalq inqilabı baş verdi. Rusiyanın avtoritar rəhbərliyinin yaxın dostları Köçəryan, Sarkisyan ittifaqı devrildi. Putin heç sevmədiyi Paşinyan iqtidara gəldi. Necə, nə zaman baş verdi bu? Rusiya avtoritarizminin ən güclü zamanlarında. Baxın, artıq 2014-cü ildə Rusiya Donbası işğal eləmişdi, Kırımı işğal eləmişdi, 15-ci ildə Suriyanı işğal eləmişdi, özünü həddindən artıq güclü bilirdi, Ukraynanı işğal eləməyə hazırlaşırdı və belə bir vaxtda o balaca 3 milyonda olmayan sayı erməni xalqı hamılıqla qalxdı ayağa, Rusiyanın o yaxın dostlarını qovdu hakimiyyətdən. Yəni ona görə də biz istər istəməz bu geopolitik vəziyyətdən çox danışırıq, onun Azərbaycana təsirindən çox danışırıq. Amma mən istəmirəm ki, bu Azərbaycan xalqında tam bir gözləmə ovqatı yaratsın. Elə deyil. Azərbaycan xalqı nə zaman öz taleyinə sahib çıxmaq fikrinə düşsə, nə zaman hesab eləsə ki, artıq yetər, artıq mən imkan verməyəcəm ki, 105 il bundan əvvəl cümhuriyyət qurulmuş bir ölkədə, bir məmləkətdə indi tək adam hakimiyyəti daimiləşsin, bütün konstitusiya, hüquq və azadlıqları ayaqlar altında tapdalansın, mən ölkəmə sahib çıxacam deyib, əgər insanlarımız bu siyasi mübarizəyə, dinc mübarizəyə nə zaman qoşulsalar, o zaman situasiyaya doğrudan da hakim olacaqlar. Ona görə də biz 2024-cü ilin proqnozlarından danışanda həm geopolitik dəngələri düşünməliyik, həm də unutmamalıyıq. Söz sizindir ilk növbədə, Azərbaycan xalqınındır. Azərbaycan xalqı hansı ildə öz taleyinə sahib çıxmaq qərarını verəcək, onu sizdən başqa bilən yoxdur. Sizdən başqa da onun qarşısını ala biləcək qüdrət güc yoxdur.